İngilis dilində zamanlar. İngilis dilini öyrənmək istəyənlərin ən çox çətinlik çətdikləri mövzu zamanlardır. Çətinlik çəkməyimizin əsas səbəbi Azərbaycan dilində, yəni öz ana dilimizdə bu zamanların eynisinin olmamasıdır. İngilis dilində ən çox istifadə olunan zamanları və onların fərqlərini izah etməyə çalışacağam. Növbəti videolarda hər zamana ayrıca yer ayrılacaq. İngilis dilində ən çox istifadə olunan zaman indiki sadə zamandır. İndiki sadə zaman və ya indiki qeyri-müəyyən zaman, yəni present simple. Zamanları bir-birindən fərqləndirmək üçün əsas fel kimi go felindən istifadə edirəm. İndiki sadə zamanda Go feili şəxslər üzrə belə işlənəcək. I go, you go, he, she, it goes, we go, you go, they go. Fikir verdiyiniz kimi go feili 3-cü şəxsin təkində es şəkilçisi qəbul etdi. İndiki sadə zamanda fel 3-cü şəxsin təkində s yes və ya es şəkilçisi qəbul edir. Bəs mən əgər felimi indiki sadə zamanda işlədirəmsə, onda nə demək istəyirəm? Məsələn, I go to my grandmother every week. Yəni mən nənəmə görə hər həftə gedirəm. Burada mənim etdiyim ümumi bir hərəkət nəzərdə tutulur. Yəni mən bunu bu dəqiqə etmirəm, keçmişdə etmədim sadəcə olaraq bu mənə xarakterik olan ümumi bir haldır. Ənənəvi bir haldır, hər həftə adət halını almış bir haldır. Hər həftə mən bunu edirəm. Yəni mən bu hərəkəti ümumiyyətlə edirəm. Hal-hazırda etmirəm. Eyni feili indiki davam edici zamanda işlətsəm, onda cümlənin quruluşu dəyişəcək. Belə olacaq. I am going to my grandmother now. Fikir verdiyimiz kimi, nəyin kiçimlərin quruluşu dəyişdi, həm də zərflik dəyişdi. Belə ki, birinci cümlədə zərflik every week idisə, ikinci cümlədə, yəni indiki davam edəcəyi zaman cümləsində zərflik nə oldu? Yəni birinci cümlədə hər həftə mənasında idi, ikinci cümlədə isə mes indi. Əgər indiki sadə zaman ümumiyyətlə baş verən hadisələri bildirildisə, indiki davam edici zaman məs danışıq anında baş verən hadisələri bildirmək üçün istifadə olunur. Və nəzərə alaq ki, hər zamanın özünə məxsus zərlikləri var. Bu zərlikləri bilməyimiz zamanları asanlıqla tanımamıza səbəb olacaq. 3-cü cümləyə diqqət yetirək. I have gone Yəni mən getmişəm. Bu hansı zamandadır? Cümlə indiki bitmiş zamandadır. Yəni present perfect. Cümlələri bir-biri ilə müqayisə etsək, görəcəyik ki, quruluş tamamilə dəyişdi. Belə ki, mübtədanın sonra have köməkçi feili, daha sonra isə felin 3-cü forması olan done felindən istifadə olundu. Belə ki, indiki bitmiş zamanın quruluşu belədir. have has + felin 3-cü forması. Şəxslər üzrə I have gone, you have gone, she it has gone, we have gone, yenə you have gone və they have gone. İndiki bitmiş zaman adından göründüyü kimi indilərdə bitən hərəkətləri bildirmək üçün istifadə olunur. Eyni cümləni indiki bitmiş zamanda işlətsəm, onda belə deməli olacam. I have already gone to my grandmother. Yəni mən artıq nenəm görə getmişəm. Burada yenə görürsünüz ki, zərflik dəyişdi. Already zərfindən istifadə olundu. İstifadə etməsəydim belə, cümlənin quruluşu indiki bitmiş zamanda olduğunu deyəcəydi. Yenə deyirəm, zərfliklər bizə cümləmizi daha asan ifadə etməyimizə kömək eləyir. Daha aydın başa salmağımıza kömək eləyir. Yəni artıq mən bu hərəkəti edib bitirmişəm. Yəni əgər mən hər hansı bir hərəkəti edib qurtarmışamsa, bitirmişəmsə və nəticə göz qabağındadırsa, deməli mən fikrimi indiki bitmiş zamanda qeyd etməliyəm. Hər zamanın özünə məxsus zəflikləri olduğu kimi, indiki bitmiş zamanı da göstərən, bildirən zəfliklər var. I went, yəni mən getdim. Keçmiş sadə zamanı, yəni past simple. Digər fikir verdinizsə, mən feilləri qeyd etdikcə onların şəkilçiləri də dəyişirdi. Məsələn, mən gedirəm, mən getmişəm, mən getdim. Keçmiş zamanda qeyd olunan hərəkətlər isə artıq keçmişdə bəlli bir vaxtda oldu və qutardı. Və yenə deyirəm, hər zamanın özünə məxsus zərfliyi var. Went feili ilə isə mən belə bir cümləni qura bilərdim. I went to my grandmother yesterday. Yenə də burada yesterday zərfliyi cümlənin məs keçmiş sadə zamanda olduğunu aydın göstərir. I was going. Mən gedirdim. Keçmiş davam edici zaman, past continuous. Yəni keçmişdə bəlli bir zaman ərzində, bəlli bir zamanda mən hər hansı bir hərəkəti etməyə davam edirdim. Mən gedirdim. Yəni dayanmamışdım. Bu proses dayanmamışdı, davam edirdi. Məsələn, I was going to my grandma at 4 o'clock yesterday. Gördüyünüz kimi mən dəqiq bir zamanda göstərdim ki, məsəhər saat 4-də mən nənəmkə gedirdim. Bu zaman ərzində bu proses davam edirdi. Mən gedib qurtarmamışdım, hələ getməyə davam edirdim. I had gone. Yəni mən getmişdim. Past perfect. Yəni keçmiş bitmiş zaman. Keçmiş bitmiş zamanda adətən 2 hərəkət müqayisə olunur. Yəni hər hansı bir hərəkət olmamışdan öncə digəri artıq olunub qurtarmışdı, bitmişdi. Adətən bitmiş zamanların ortaq zərflikləri olur. Yəni for, since, already indiki bitmiş, keçmiş bitmiş və gələcək bitmiş zaman üçündə istifadə olunacaq. Və yenə də ən çox istifadə olunan zamanlardan biri gələcək sadə zaman, yəni future simple. Quruluşca iki cür ola bilər, iki cür düzələ bilər. Ya will köməkçi feili ilə ya to be going to köməkçi feili ilə. Əgər siz nə isə danışıq anında edəcəyinizə, gələcəkdə edəcəyinizə qərar verirsinizsə, onda will köməkçi felindən istifadə edirsiniz. Yox, əgər siz öncədən planlaşdırmısınızsa, hər hansı bir hərəkətə etməyə planlaşdırmısınızsa, onda to be going to, yəni şəxslər üzrə dəyişən to be going to-dan istifadə edəcəksiniz. I will go to my granny tomorrow. Yəni mən sabah nənəmə görə gedəcəm. Bunu planlaşdırmamışam, danışıq anında qərar verdimsə, onda will-dən istifadə edə bilərəm. Yox, əgər öncədən planlaşdırmışamsa, onda I am going to go to my grandma, dear Bella. Yəni yenə sabah nənəm görə gedəcəyəm. Amma bunu öncədən planlaşdırmışam. Bunlar ən çox istifadə olunan zamanların mümkün ola biləcək qədər qısa izahı idi. Daha geniş izahda, növbəti videolarda inşallah daha çox məlumatlar ala bilərsiniz.